Hamını salamlayıram, mən Gülyəm Əxrə, sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün şorlu, bananlı alma piroqu hazırlayacağım. Piroqun xəmri üçün bizə lazım olacaq 1 ədəd yumurta, 2 xörək qaşığı şəkər tozu, 1 stəkan un, 1 çay qaşığı qabartma tozu və 1 ədəd kərəyağı. Piroqun üzəri üçün bizə lazım olacaq 800 qram simetan, 2 ədəd yumurta, 1 çay qaşığı vanil, şəkər tozu, manlı və şor. Piroqun üzərini bəzəmək üçün bizə lazım olacaq 2 ədəd banan və 1 ədəd alma. İndi isə gəlin xəmirini hazırlayaq. 1 stəkan una, 1 çay qaşığı qabartma tozu əlavə edib yaxşı-yaxşı qarışdırırıq. Kərə yağını isə tiorkanın iri gözündən keçirdirik. Bir ədəd yumurtaya 2 xörək qaşığı şəkər tozu əlavə edib yaxşı-yaxşı qarışdırırıq. Qarışdırılmış yumurtanı xəmirimizin üzərinə əlavə edirik. Əlimizlə beləcə xəmir yoğurub, paketə büküb, soyuducuda yarım saat saxlayırıq. İndi isə piroqumuzun üslüyünü hazırlayaraq. Simetanı, şoru, manını, vanili, şəkər tozu və yumurtanı bir qaba əlavə edib mikserlə yaxşı-yaxşı çalırıq. İndi isə piroqumuzu bəzəmək üçün meyvələri hazırlayaq. Bananı təmizləyirik, almanı da 4 yerə bölüb, tumlarını çıxardırıq. Meyvələri bu qaydada nazik-nazik doğrayırıq. Beləliklə, piroqumuzu bişirəcəyimiz yağı yaxşı-yaxşı yağlayırıq. Xəmiri də soyuducudan çıxardıb. Bu qaydada qabın hər tərəfinə yayırıq. Xəmir yumşaq olduğundan çox asanlıqla yayıla bilir. Hər tərəfə yaydıqdan sonra qıraqlarına səbət şəkli veririk. Xəmiri yaydıqdan sonra hazırladığımız içliyi birbaşa xəmirin üzərindən tökürük. Beləliklə, ilk öncə doğradığımız bananları bu şəkildə düzürük. Sonra da doğradığımız alma dilimlərini bu qaydada düzürük. Üzərinə şəkər tozu əlavə edib 150 dərəcəli sobada 20 dəqiqə bişiririk. Budur, artıq bizim şorlu, bananlı alma piroqumuz da hazırdır. Çox dadlı və yumşaqdır. Hazırlayan hər kəsə
Əgər bu videomu bəyəndinizsə, kanalıma abunə olmağı və like etməyi unutmayın. Sağ olun, sağlıqla qalın.